şəxsi həyatımı düzdür mən oğlanla həmişə hərəkət edirəm mən çünki şahin ağz ağzı olub hər boy qızla. Şahin danışmır kişilərlə. Şahinin ümiyyətə dili yoxdur danışmağa. Durub mənim şəxsi həyatımı yayında bildirirsə, bu onun iyrəncliyi, səviyyəsizliyi idi. El arasında başqa söz deyillər bu hərəkətə. Просто indi mən loru dildə dedim də siz başa düşdünüz yəqin ki. Aşoğ, əlbəttə çülük, bə burda hamı şahiddir. TikTok həyatı başqa şəxsə yaxlaş, qışayın. Sən özünü bu qədər iyrənsən ki, şəxsə həyatı soxmaqla üzrü düz çıxardırsan. Amalı sürtətdik. Bilmir, ah, hara əl atsın bu insan, bilmir. Kamelya səhv çıxsın. Hara əl atsın? Ay, lamelya mən neyin ki səhv çıxardım? Ayıbdir ya. Çülükdən danışır. Kişi belə eləməz, kişiyə yaraşmaz. Qadının adı ilə şəcətirmək, gələcəyinə pis olmaq, yaraşmaz, əy yaraşmaz. Danışan insan, çünki yayında duru şəxsiyyət göstərir, camaatın sevgilisi. Cəhənnəmə, cəhənnəmə kimlə səfər hərəkət edəməmişəm? Udur bilmədi nə tapdığını göstərdi. Şahi göz qabağındadı kimlərlə necə oldu. Yo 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 mən elə bir insanın sifətini üzün görmək istəmirəm. Ona deyəcək sözüm də yoxdur. Yayında hər şey aydın oldu. Heç nə. Hər bir kəsdə, hər bir kəsdə getsin o yayına yazsın ki səfsən hər bir kəs keçsin yazsına yayına yazsın ki səfsən mən yayını bağlayıram çalar öpürəm sizi